Moskvada Rusiya-Azərbaycanlı Gənclər Birliyinin sədri və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevan təşəbbüsü ilə Qarabağın simvolu Xarı Bülbül Moskva Dövlət Universitetinin botanika bağına hədiyə edildi. Xarı Bülbülün bağda əkilməsi mərasimində Azərbaycan Gənclər Birliyinin və Moskva Dövlət Universitetinin botanika bağının rəhbərliyi iştirak etdilər. Bugün bizim Moskva Dövlət Universitetinin botanika bağında sevindirici hadisə baş verir. Biz Rusiya-Azərbaycan Gənclər Birliyindən bir neçə orxideya hədiyə aldıq. Hazırda xüsusi qablarda olan güllər subtropik orxideyalardır. Azərbaycanda hava şəraiti əlbəttə ki, Rusiyadan fərqlənir. Buna görə də biz bunları xüsusi istixanalarda saxlayırıq. Odur ki, bizdə çiçəklənmə Azərbaycandan tez baş verəcək. Hesab edirik ki, aprel ayında çiçəkləyəcək. Bu orxideyalar Azərbaycanda, Qarabağda geniş yayılıb və oranın simvolu sayılırlar. Buna görə də bu hədiyə bizim üçün sadəcə kolleksiyamızın zənginləşməsi baxımından yox, həm də Azərbaycan Gənclər Birliyi ilə dostluq əlaqəsi baxımından çox qiymətlidir. Bugün Rusiya-Azərbaycan Gənclər Birliyinin rəhbəri Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın təşəbbüsü ilə Moskva Dövlət Universitetinin əznində olan botanika bağına, orxideya fonduna xarı bülbüllər hədiyə olunmuşdu. Bu, hər bir Azərbaycanlı üçün bir Qarabağ simvoludur, əziz olan bir güldür. Ümid edirəm ki, tez bir zamanda Moskva şəhərin sakinləri və qonaqları bu gözəl gülü canlı olaraq baxa biləcəklər, seyr edə biləcəklər. Bağı ziyarət edən azərbaycanlılar da qələbəmizin, Qarabağın rəmzi olan Xarı Bülbülün Moskvanın mərkəzində yerləşən botanika bağında əkilməsini böyük sevinclə qarşılayır. Belə bir gözəl yerdə, Rusiyanın mərkəzində bizim Qarabağımızın simvolu olan Xarı Bülbülün yerləşilməsi bizim üçün çox gürür duyucu və sevindirici haldır. Nəinki bizim, bütün azərbaycanlıların. Nəzərinizə çatdıraq ki, Azərbaycan Gənclər Birliyi ilə Moskva Dövlət Universitetinin botanika bağı arasında əməkdaşlıq çərçivəsində Azərbaycan nar ağacları da bu bağa hədiyə edilmişdi. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.